Kanal 13-ə müraciət edən Elman Əliyev iddia edir ki, həkimlərin səhv diaqnozu nəticəsində nəvəsi 3 yaşlı Novruzova Səkinə dünyasını dəyişib. Belə ki, 2015-ci ildə halı pisləşən Səkinəni yaxınları dərhal Qaraqarayev adına xəstəxanaya gətirir. Daha sonra yüksək hərarətlə mərkəzi xəstəxanaya aparılır. Ancaq bu müddət ərzində Səkinənin dəqiq diaqnozu qoyulmur və yüksək hərarətə aşağı salına bilmir. Elman bəy sonra Səkinəni İrana və Rusiyaya aparır və orada ona xərçəng xəstəliyi və aralıq dənizi xəstəliyi diaqnozu qoyulur. Ancaq artıq çox gec idi. Vaxt itkisi körpə qızın vəziyyətinin ağırlaşmasına səbəb olmuşdu. Səkinənin vəfatından sonra babası Elman bəy mərkəzi xəstəxananı məhkəməyə verir. Əliyev Elman mərhum Səkinə xanımın babasıyam, eyni zamanda həm də valideynəyəm. Ona görə valideynəyəm ki, nəzərdə çatdırmaq istəyirəm ki, Səkinə xanımın atası 2013-cü ildə əvtoqazada dünyasını dəyişib və qızım olaraq mənim himayəmdə, anası ilə bir yerdə mənim himayəmdə yaşayıblar. Əslində, bu məsələ ilə bağlı 2 ilə yaxındır proses gedir. Biz əvvəllər çox gözlədik ki, bəlkə məhkəmələrə gedmədən, başqa orqanlara müraciət etmədən bəlkə bunlar gələrlər, gəlmədilər, yaxınlaşmadılar. Heç olmasa, bu mentalitet deyilən bir şey var. Dəfnə belə gəlmədilər. Bəli, başınız sağ olsun belə demədilər. Ona görə də mən əvvəl onların üzərinə müraciət etdim. Və müraciət edəndə mənə belə bir söz deyilir ki, sizin hüququnuzdur. Gedin, verin məhkəməyə. Məhkəməyə müraciət elədik. İkinci prosesdən sonra Nəsim Rahim Məhkəməsi qərardad verdi. 20 noyabr 2015-ci il ekspertiza təyin olunsun. Ekspertiza və bir ay müddət qoymuşdu. Məhkəmə qərardadda bir ay müddət qoymuşdu. Artıq bir ay keçdi. Birinci xəstəxanadan, Qarayevanlı xəstəxanadan xəstəlik tarixçələri ekspertiziya, patoloji ekspertiziya daxil oldu. Mərkəzi klinika vermədi. Xəstəlik tarixçələri. Bununla bağlı dəfələrlə müraciətlər olundu, verilmədi və mən 2015-ci ilin dekabr ayının 17-sində İmişli rayonunda Oqtay Şirəliyevin qəbulunda oldum. Bir mənalı olaraq etirazım bildirdi, sərt etirazım bildirdi köməkçisinə. Adı Gülmürzə Poladov. Gülmürzə Poladova bəli etirazım bildirdi və dedi ki, səhər 12-yə kimi mənə məruz eləyin. O müddətdən düz 4 ay keçdi. 4 aydan sonra gördüm, axır bunlar xəstəlik tarixçəsini bilmirlər. Əslində, xəstəlik tarixçəsi verməməkdə məqsəd nə ola bilər? Xəstəlik tarixçəsinə dəyişiklik eləmək. Və mən bunu məhkəmədə də demişdim ki, bunlar xəstəlik tarixçəsinə dəyişiklik eləmək. Və bugünkü prosesdə mən onu sübut etdim. Rəsmi sənədləri sübut etdim. Və bir sözü deyim ki, deməli, sonda məni bir nəfər Aynura xanım, Allı Səhiyyə Nazirinin işçisi mənə hansı şöbə müdürü dedi ki, biz mərkəzi klinikaya yaxınlaşa bilmirik. Qorxuruq, elə belə deyirlər. Siz vətəndaş olaraq özünüz gedin. Və mən gəldim Nəsim Rahim Məhkəməsindən xahiş elədim 4 aydan sonra. Gördüm, vermirlər xəstəlik tarixçəsini. Xahiş elədim, vəsadət aldım, birbaşa özüm mərkəzi klinikaya Ceyhun Topçubaşovun qəbuluna getdim. Onda Mavin işləyirdi. İndi də orada işləyir. Və getdim ona, müraciət elədim. O doğrudan sağ olsun ki, mənim müraciətimi dinlədi və 2 gün müddətində göndərdilər xəstəlik tarixçələri ekspertiziyaya göndərildi. Əslində, təkrar ekspertiziyaya göndərildi. Nəyə görə? Birinci ekspertiza, adı Ziyadə, familiyasını bilmirəm mən, rəisi, ekspertizanın rəisi bir ay müddət vardı. Orada bir ay dedi ki, bir ay müddətə xəstəlik tarixçəsi gəlməz, bir işi geri qaytarmışlar. Ona görə təkrar ekspertiziyaya getdi. Və ekspertizanın rəyində də bizim əlimizdə bu günləri məhkəməyə təqdim elədiyimiz bayaq hüquq nümayəndə Samir bəyin dediyi kimi əlimizdə möhtəbər sübutlar var. Məsələn, bu günləri Moskvadan gələn biopsiyanın cavabı, kompüter tomografiyanın cavabı, protokollar, UZM-in cavabı, rentgen cavabı ümumilikdə xəstəlik tarixçəsi, hər iki xəstəxanada qoyulan diaqnozların səhvin sübut edir. Bizə belədir də, bu FMF diaqnozu ailəvi Ağdəniz xəstəliyidir. Yəni, hökməndir ki, bu xəstəliyi daşıyan adamların keçmişində, ən azından keçmişində bu xəstəliyin olması olmalıdır.
heç bizə sormadan. Ümumiyyətlə bu diaqnozu qoymaq üçün ən azından Azərbaycanda belə laboratoriya yoxdur. Göndərilməlidir Türkiyə ya da Almaniya və 40 gün müddətində bu cavab gəlməlidir. Biz bunu Tehran'a gedməkdə birinci məqsədimiz oldu ki, FMF-i dəqiqləşdirək. Və biz oraya gedən kimi dedilər ki, yəni göndərməlisiniz, buradan göndərilməlidir Almaniya, sizdən də Türkiyə. Biz oradan 600 dollar pul keçirdik, göndərdik Almaniya. 40 gündən sonra cavab gəldi, onda uşaq dünyasını dəyişmişdi. Və bu günləri utanmadan Mərkəzi Klinikanın nümayəndəsi məhkəmə prosesində deyir ki, biz, güya onlar bizə təklif ediblər ki, 500 manat verin, biz Türkiyə qan kütlələrini göndərək, güya ki, bizim imkanımız olmayıb. Mən 30 binə yaxın pulğa gedəmişəm, necə imkanım olmayıb? Mənim onda ağlım yox idi, mən buradan durub genetik analizi vermək üçün Tehrana gedmişəm. Təkcə Tehrana gedib gəlməyəm, 2500 manata başa gəlməyəm, 4 nəfər. Bəli, hamı 4 nəfər bir dənə təcrübəsi. 5 nəfər getmişdik. Ondan sonra yox, ondan sonra yox. Biz ora getmişdik FMF-i dəqiqləşdirmək üçün. Bəli, mütləq aparmaq lazımdır. Anası da getməli idi. Çünki orada qan ana ilə balanın qan testləri, mutasiyalar olunmalıdır. Və biz birbaşa qayıtdıq Azərbaycana. Azərbaycana gələndən sonra biz gördüm uşaq ağırlaşır. Mən Güvən Klinikasına müraciət elədim. Güvən Klinikasında Telman Şimşək adlı bir nəfər türk uzmanı, yüngül müayinəsi var, dedi ki, sizin uşağınızda 80% onkoloji problemi var, 20% danda virus ola bilər. Təcili yurt dışına çatdırın. Və dedim, bəs Sevinç xanım belə, dedi, Sevinç xanım zaten sizə oyalamış, vaxt uzalmış. Və mən Türkiyəyə gedmədim, ona görə gedmədim, Türkiyədə heç kim tanımırdım. Moskvada yaxın qohumlarımız var, dostlarımız var, həkim dostlarımız, ona görə birbaşa Moskvaya getdik. Və Moskvaya getdik, mərkəzi klinikadan onu çıxmışıq, iyul ayının ona. 23 olmuşum Moskvada, 24-ü diaqnoz qoyurlar. UZİ-də, UZİ müayənəsində bəli. 61 günə qızdırmanı Azərbaycanda sala bilməyiblər, sutka yarımdan sonra qızdırma düşdü. Niyə görə? Çünki diaqnozu bilmirdilər. Diaqnozu bilmədən qızdırmanı salmaq olarmı? Mümkünsüz bir şeydir. Və nə demək istərdim? Mən bu yola başlayanda yaxın dostlarım mənə bu işin arxasında gedmə. Pulun da gedəcək, canın da gedəcək, sağlamlığın da gedəcək, onun sabahın gedib. Lakin mən söz verdim və uşağımın qəbrinin üstündə söz vermişəm. Bu işdən əl çəkən deyiləm. Ölümə də olsa gedəcəm bu yolda. Elman bəy deyir ki, məhkəmə prosesi başlayandan məni zəng edib təhdid edirlər və bu işdən geri çəkilməyimi tələb edirlər. Heç gözləmədiyimiz bir adamla təhdid gəlib. Mən adın yəqin ki, baxanlar biləcək, qulaqsınlar biləcək kimi, mən ad çəkməyəcəm. Amma ayın 11-i saat 14-14 radələrində, dəqiq mənim telefonumda var, mənə Mərkəzi Klinikanın rəhbərliyindən baş direktorundan zəng gəldi. Ayın 11-i saat 14-14 radələrində telefonumda var. Nömrənin axırı 70-70-dir. Özdə şəhər nömrəsidir ki, danışan ixtiyar müəllimdir. Mərkəzi klinikanın baş direktoru. Bu işlə bağlı çox dərinə getməyin. Və dedim, necə dərinə getməyim? Dedim, bu telefon söhbətdir, onda gəlirəm, görüşərik sabah. Sabah mən getdim, bunlarla görüşdüm. Və bu işlə bağlı dərinə getmək lazımdır. Dedim, mən axıra kim dərinə gedəcəm. Və hörmətli hüquqi nümayəndə Facebook səhifəsində onların cavabını verib. Səhv eləmirəmsə, gizlənməyə təhdid gəlmişdi. Hər zaman olduğu kimi, qarşı tərəfinin mövqeyini işıqlandırmağa hazırıq.